Hörümçəyin toru və ya evi zəifdir. Allah Təala Quran-ı Kərimin Ənkəbut surəsində belə deyir. Allahdan başqasını özlərinə dost tutanların aqibəti özünə yuva qurmuş hörümçəyin məsəlinə bənzəyir. Yuvaların ən zəifi isə əlbəttə ki, hörümçək yuvasıdır. Kaş ki, biləydilər. Allah Təala bu ayədə hörümçək torunun dayanıqsız, zərif və zəif olan fiziki təsvirini vermişdir. Daha bir maraqlı fakt da vardır ki, hörümçəklərin evlərindəki münasibətlər də çox zəifdir. Belə ki, dişi hörümçəklər öz yoldaşlarını, yəni erkək hörümçəyi cütləşmədən sonra yiyərək öldürürlər. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.